Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün hakkında danışmalı olduğumuz mövzu arinlər 2. Yəni aromatik karbohidrogenlər haqqında çəkdiyimiz, daha doğrusu benzol və onun homologları haqqında çəkdiyimiz video çarxın davamıdır. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları hər zaman olduğu kimi ekranda görürsüz. Gəlin ilk öncə vaxt itirmədən aromatik karbohidrogenlərin alınma üsulları ilə tanış olaq. Əvvəla qeyd eləyək ki, aromatik karbohidrogenlərin ən məşhur təbii mənbəyləri daş kömür qətranı, aromatik neftlər və təbii ki, bəzi sintetik üsullarla alınma mümkündür aromatik karbohidrogenlərdə. Daş kömür qətranı haqqında biz karbohidrogenlərin təbii mənbəyləri bölməsində mövzusunda ətraflı məlumat verəcək həmin video bu video çəkildən sonra yayımlanacaq. Onu izləyirsiniz. Aromatik neftlərin fraksiyalı distiləsi isə bilirsiniz ki, aromatik neftlər, yəni onlar da yenə karbohidrogenlərin təbii mənbələri videosunda ətraflı izah eləyəcək. Aromatik neftlər qeyd edirik ki, tərkibində aromatik karbohidrogenlər saxlayır və onları fraksiyalı distilə üsulu ilə oradan ayırmaq mümkündür. Təbii ki, əgər bu üsullardan aldığınız aromatik karbohidrogenlər sizə bəs eləmirsə, sintetik üsullar da mövcuddur. Sintetik üsulları həm laboratoriya, həm də sənaye istifadə edir və bu video ərzində biz əsasən həmin o sintetik üsullarla tanış olmağa çalışırıq. Gördüyünüz kimi, həmin sintetik üsullardan biri karbohidrogenlərin dehidrogenləşdirilməsidir. Burada görürsüz ki, sikloheksan verilib, sikloheksan dehidrogenləşir və nəticədə benzol əmələ gəlir. Və həmçinin sikloheksandan başqa yan zənciri olan siklik birleşmələrdə də bu mümkündür və yenə də burada benzolun homologları əmələ gəlmiş olur. Burda başqa bir e, reaksiya var. Bu reaksiya bilirsiz ki, Zelinski və Kazanski tərəfindən təklif olunmuş üsuldur. Bunu biz asetlendlə nəzərdən keçirmişdik. Həmin videoyaddan çıxırsa qayıdıb izləyə bilərsiniz. Və burda gördüyünüz kimi reaksiya baş verir və benzol əmələ gəlir. Bu isə yeni bir haldır. Burda isə biz deyirik ki, asetlendlə əgər başqa şaxə də varsa, bu zaman onu aktivləşdirilmiş kömürlə təsir edəndə Gördüyünüz həmin bu birləşmə əmələ gələ bilər və bu da bir benzol homologudur. Və ə, hazırda bu reaksiya daha mülayim şəraitdə 70 dərəcə C-də aparıla bilər və Təbii ki, elmin şafəlidir və yeni suallar, yeni metodlar hər zaman kəşf olunur. Burada isə biz görürük, Vürst-Fittig reaksiyasını. Vürst-Fittig reaksiyası nədir? Vürst-Fittig reaksiyası əslində Vürst reaksiyasının aromatik karbohidrogenlərə uyarlanmış halıdır. Burada nə baş verir? Biz, eee, deməli, aril halogenidlərə, yəni aromatik karbohidrogenlərin deməli halogen saxlayan törəmələrinə natrium metali ilə təsir eləyə bilərik və bu zaman iki aromatik nüvəni bir-biri ilə əlaqələndirə bilərik. Baxın burada gördüyünüz C6H5 əslində aromatik nüvə deməkdir. Yəni bu gördüyünüz halqənin radikal forması deməkdir. Yəni iki halqanı bir-biri ilə əlaqələndirə bilərik. Və ya siz götürə bilərsiniz birini aromatik halqa, digərini karbohidrogen zənciri və bu zaman da aromatik halqəni karbohidrogen zənciri ilə də birləşdirə bilərsiniz ən yəni, təsəvvür edəyin ki, məsələn, baxın, belə bir şey təsəvvür edim. Bir dənə aromatik halqa təsəvvür edin və ona birləşib C3H7. Yəni təsəvvür eləmək çətin deyil. Burada qısa şəkildə yazılıb həmin formul. Burada isə biz nə görürük? Biz görürük ki, aromatik turşunun duzudur, da bir turşu görürsüz, benzo turşusunun natrium duzu. Bunu natrium hidroksid iştirakında qızdırırlar və nəticədə benzol və natrium karbonat əmələ gəlir. Bu üsullara bənzər bir reaksiya biz öyrənmişdik ötən mövzularımızda alkanlarda. Yadınıza düşmürsə, həmin video üçün alkanların 2-ci hissəsini nəzərdən keçirməyinizi məsləhət görürəm. Və Qeyd etməli lazımdır ki, benzol buxarı zəhərli olan bir mayedir. Benzol ümumiyyətlə zəhərlidir, mayesidir də və buxarı da ə, asanlıqla buxarlanır, bunu qeyd eləyək və buna görə də benzoldan uzaq durmağınız məsləhətdir. Həm də yanıcıdır, yanıcı bir maddədir. Hissə alovla yanır, bunun haqqında kimyovəxərlə də danışacağıq və istilik tərtib etmə qabiliyyəti də kifayət qədər yüksək olan bir ə, karbohidrogendir benzol. Və burada bir arağınma üsulu daha qalmışdı. Onu da qeyd edəyək. Fenola sink tozu ilə təsir etdiyimiz zaman da yenə də benzol əldə etmək mümkündür. Bu gördüyünüz birləşmə fenoldur. Fenol haqqında biz, ə, deməli, spirtlərdən sonra fenollar adında bir video çərxımız gəlir. Orada məlumat veririk. O videonu da izləməyinizi məsləhət görürəm. İndi isə kimyəvi xassələrinə gəldik. Kimyəvi xassələrinə gəldiyimiz zaman ilk öncə qeydimizlə başlayaq. Deyirik ki, benzol suyu və hidrogen halogenidləri özünə birləşdirmir. Yəni heç bir halda benzolla suyun birləşməsini və ya hidrogen halogenidin birləşməsini görə bilməzsiniz. Kimyəvi xassələri bölürük 3 əsas qrupda nəzərdən keçiririk. 1-ci qrupda əvəz olma reaksiyalarına baxırıq, 2-ci qrupda birləşmə reaksiyalarına, 3-cüdə isə oksidləşmə reaksiyalarına baxırıq. Ə burda halogenləşməyə fikir verməyinizi istəyirəm. Halogenləşmə həm əvəzolma şəklində, həm də ki birləşmə şəklində baş verə bilər. Bu da təbii ki, seçilən şəraitdən asılıdır. İndi bu reaksiyalarla biz ətraflı tanış olacağıq. İlkincə gəlin burada gördüyünüz kimi əvəzolma reaksiyalarından biri ilə tanış olaq. Benzola bromla təsir etdiyiniz zaman dəmir bromid iştirakında bromların biri əvəz olunur, hidrogenlərin biri əvəz olunur brom atomu ilə. Və burada da görürsüz ki, əgər biz katalizatorumuzu biraz daha aktivləşdirsək, məsələn, alüminium xlorid götürsək, bu zaman xlorların hamısı, hidro hidrogenlərin hamısı, üzr istəyirəm, xlorlarla əvəz olunur və nəticədə C6H6 çevrilir olur C6 xloraldı. Qeyd eləyək ki, bu reaksiya bromla gedir, xlorla gedir. Yodla isə bu reaksiyaya aparmaq mümkün olmur bunda. Yadda saxlayaq. Burada isə biz neytrallaşma görürük, ikinci olaraq. Neytrallaşma reaksiyası sulfat turşusunun iştiraki ilə baş verir və OH qrupu turşudan ayrılır. Bunu yadda saxlayaq. Normalda biz ötürşlər haqqında öyrənmişdik ki, turşlular özlərindən hidrogen atom verir. Burada isə turşudan OH qrupu ayrılır və zəncirə, zəncirə yox, daha doğrusu halqaya NO2 qrupu əlavə olunur. Burada sulfat turşusunun iki rolu var. Birincisi sulfat turşusu suuducu rolunu oynayır. Yəni alınan suyu sistemdən kənaralaşdırır özü. İkincisi isə təbii ki, katalizator rolunda çıxış edir. Alınan birləşməmizin adı da nitrobenzoldur. Gördüyünüz kimi adı da aşağıda göstərdim. Və biz burada yenə də həmincə yaxsanı yerləşdirmişik. E, niyə bilmirəm. Yəqin ki, müəyyən bir səhv olub, texniki problemdir. Və biz burada gəldik bu hissəyə. Burda görürük ki alkilləşmə baş verir. Alkilləşmə nədir? Benzol ə, deməli ə, karbohidrogenlərlə birləşir alüminium xlorid katalizatorun iştirakında və alkilləşmə reaksiyası baş verir. Bu şəkildə bunu da nəzərdən keçirdik. Burda qeyd eləyək ki, bu alkilləşmə iki formada baş verə bilər. Birincisində ə, Birləşən molekulun içərisində ikiqat rabitə ola bilər və ya birləşən ə, molekul halogenli törəmə ola bilər. Məsələn, əgər burada halogenli törəmə varsa, molekuldə xlor əlavə olaraq varsa, xlor burdakı benzolun hidrogenini götürür, burdakı hidrogeni təsəvvür eləyin ki, və HCl şəklində ayrılır və radikal birləşir birbaşa benzol halqəsinə. Ona heç bilmirəm, nümunəmiz var ya yoxdur, amma mən onu qeyd elədim. Kimyə fransalarına gəldiyimiz zaman, bəli, nümunə burdadır. Gəlin elə burdan tanış olaq. Baxın, benzol halqəsidir. Burada gördüyünüz kimi halogenli törəmədir. Halogenli törəmə benzol halqəsinə birləşmək üçün H-xloru ayırır və bu şəkildə birləşmə baş verir. Bu birləşmə doymamış birləşmələr üçün Bu birləşmə reaksiyası daha doğrusu doymamış birləşmələr üçün birbaşa baş verir. Yəni heç bir kənar məhsul ayrılmır. Burada isə biz həmin o aldığımız ə, molekulu dehidrogenləşdirə bilərik və bundan vinilbenzol alınır və ya stilol adlandırdığımız birləşmə. Bu qeyd eləyək ki, vinilbenzol aromatiklərin C6H-6 düsturuna, yəni benzolun homologları üçün qəbul olmuş düstura tabe olmur. Bunu da məlumat üçün bilin. Və Əgə, e, desəm bu benzosulfat turşusu çox favoridir bu video ərzində. Gördüyünüz kimi yenə gəldim. E, yox, bu başqadır. Üzr istəyirəm. Bu orda biz nitro birləşmə, e, nitrobenzolun alınmasını göstərmişdik. Burada isə benzosulfat turşudur. Deyirik ki, deməli benzola sulfat turşusu ilə təsir etdiyimiz zaman benzosulfat turşusu alınır. Benzosulfat turşuda, eee, kükürd atomu birbaşa olaraq benzol halqəsi ilə əlaqələnir və benzosulfat turşusu yetərincə güclü turşudur və ona görə də o ə sintetik yücü vasitələrin hazırlanmasında istifadə olunur. İndi sintetik yücü vasitələr mövzusu gələndə orda bununla ətraflı məlumat verəcəyik və qeyd etdiyimiz kimi yetərincə güclü bir turşudur, benzo sulfo turşu. Orda l hərfi də var. Ə sonra biz hidrogenləşmədən danışırıq. Dedik ki, benzol həlqəsi davamlı bir həlqədir. Yəni həlqənin 6 elektronlu pi sistemi çox möhkəmdir. Lakin müəyyən şəraitdə biz həmin pi sistemini dağıda bilərik. Məsələn, katalizatorun iştirakı ilə onu hidrogenləşdirdiyimiz zaman sikloheksana çevirə bilərik. Bəki bu da yanma düsturudur. Benzol və onun homologları yenə də hissli alovla yanırlar. Tərkibində karbon çox olduğu üçün yanma tam baş verə bilmir. Bunu biz asetilendizə eləmişdik. Ona görə də hissli bir yanma baş verir. Yanma düsturları 3n - 3/2 sayda oksigenin sərf olunması, n sayda karbon qazının və n - 3 sayda da suyun alınması ilə baş verir. Bir nümunəni də burada yandırmışıq. Gördüyünüz kimi əmsallar yuxarıdakı düstura əsasən təyin olunur. Və Biz az önce qeyd etdik ki, benzol halqəsində halojenləşmə həm də birləşmə tipində baş verə bilər. Məsələn, hnu, yəni işıq şüasının təsiri ilə, burada təbii ki, adi işıq deyil bu. E, İşığın müəyyən bir e, spektridir. Onunla təsir edirik və burada biz gördüyünüz kimi xlorların hamısını birləşdiririk e, karbohidrogen halqasına, yəni benzol halqəsinə və burada heksaxlor sikloheksan və ya heksaxloran adlandırdığımız məsbu birləşməni əmələ gətiririk. Benzol homologlarının xassələrinə keçərkən də benzol homologlarının xassələri benzolun özünün xassələrindən fərqlənir. Əvvəla benzol homologlarında biz birləşmənin benzola nisbətən asanlaşmasını və ya çətinləşməsini görəcəyik. Bu da o deməkdir ki bilaşan əlavə atom və atomlar qrupunun xassəsindən asılı olacaq. Gəlin başlayaq, ilk öncə qeyd eləyək ki, benzoldan fərqli olaraq onun homologları daha asan oksidləşirlər. Və gördüyünüz kimi yenə də əsas zəncir oksidləşmir. Fikir verirsinizmi? Yan zəncirdə baş verən oksidləşmə prosesi və benzolun ə, müvafiq turşuları əmələ gəlir. Əgər zəncirdə 2 əvəzedici varsa, bu 2 əvəzedici ayrı-ayrılıqda oksidləşirlər və gördüyünüz kimi burada biz ə, tereftal turşusu almışıq. Bu gördüyünüz turşu aldı triftalt turşusu da bunun haqqında biz e, karbon turşularından da məlumat verəcək və yuxarıdakı zəncirə fikir verin. Zəncir nə qədər uzun olur olsun, həmişə birinci karbon atom oksidləşir, qalanları isə ayrılıb ayrı şəkildə oksidləşirlər. Bura fikir verin. Yəni qırılma mən birinci ilə ikincini birləşdirən yerdə baş verir. Bunu da qeyd etdik. Və yenə də fikir verin bura. Zəncir nə qədər uzun olur olsun, yenə də qırılma birinci ilə ikincinin arasında baş verir və qırılma nöqtəsindən burda benzo turşusunun əmələ gəlməsi və digər hissədə isə ayrı bir turşunun əmələ gəlməsi müşahid olunur. Yəni bunu unutmayın, zəncir nə qədər uzansın, qırılma mənz 1-ci karbondan sonra baş verəcək. Və biz burada nə görürük? Tolol görürük. Tolol nitrolaşır və trinitrotolol əmələ gəlir. Trinitrotolol tratil və ya tol adı ilə məşhur olan o partlayıcı maddədir. Cizgi filmlərdə istifadə olunur. TNT, nitrometiltrinitrotolde mayit həmin o partlayıcı maddə budur. Tratil, eee və ekvivalent də partlayıcılar üçün trati ekvivalenti var və həmin o tratil bu gördüyünüz birləşmədir. Sulfat turşusunun iştirakı ilə baş verir. Qeyd eləyək ki, soyuq şəraitdə aparılır. Aparmağa məsləhət görmürəm. Davam edirik. Və burada biz görürsüz ki, biz nə iləmişik? Benzol halqəsinə birləşmə Halqa yox, daha doğrusu yan zəncirlə birləşmə təşkil etməyə çalışırıq. Burada maraqlı olan oldu ki, birləşmə həmişə alfa-ya baş verir. Məsələn, alfa, beta, gamma, delta deyib bu yan zənciri nömrələdiyiniz, nömrələdiyiniz deyəndə hərflərlə göstərdiyiniz zaman görürsüz ki, birləşmə həmişə alfa-ya baş verir. Yəni alfadakı hidrogenlər xlorla əviz olunur, digərləri isə karbohidrogen zənciri olaraq qalırlar. Yəni bunda, yada saxlayın ki, zəncir nə qədər uzun olur olsun, birləşməmiz həmişə alfa ə, karbon atomunda baş verir. Daha doğrusu də əvəz etməyimiz, çünki burdan hidrogen çıxır və yerinə həmin o halogen atomu qəbul olunur. Geldik ən maraqlı hissəyə. Həliqədəki əvəz edicilərin bir-birinə təsirindən. Bu gördüyünüz əvəz edicilər bu dəqiqə sizin üçün mənasız görünə bilər, amma mən onları belə bir cədvəlin içərisinə yığsam, mənalanmağa başlayırlar. Birinci gördükləriniz 1-ci növ əvəzedicilərimiz adlanır. 2-ci gördükləriniz isə 2-ci növ əvəzedicilər adlanır. Və qarşıda bir rəqəm daha var. 2 4 6 əvəzedicilər deyirik 1-ci qrupa, 2-ciyə isə 3 5 əvəzedicilər deyirik. Bu niyə belədir? Əgər zəncirdə bir əvəzedicil varsa, o gələn əvəzedicilərin necə yerləşəcəyinə təsir eləyir. Məsələn, təsəvvür eləyin ki, siz arasa gedirsiniz. Siz gedəndə otaqda dəyişiklikim yoxdur. Siz harda istəyirsizsə yerləşirsiniz, düzdürmü? Amma siz gələndən sonra artıq gələn qonaqları qəbul edib aralarısını yerləşdirə bilərsiniz. Təbii ki, istəsəniz. Burada da bizim qruplar bunu eləmək istəyirlər və ona görə gələn atomları zəncirdə müəyyən yerlərdə, halqada daha doğrusu, müəyyən yerlərdə yerləşdirirlər. Buna görə də bizim əvəzedicilərimiz bölünür 2 yerə. Elektrodonor əvəzedicilər, yəni 1-ci növ əvəzedicilər, yəni 2, 4, 6 əvəzedicilər. Bunlar nəyin edirlər? Bunlar 2,4,6 vəziyyətində birləşməni asanlaşdırırlar. Və həmçinin elektrodonor əvəzedicilər olduğu üçün elektron sıxlığını özlərindən benzol halqəsinə tərəf ötürürlər. Bunu yadda saxlayaq. Və buna görə də bunlar 2,4,6 əvəzedicilər adlandırılır. Bunlara qarşılıq olaraq ikinci növ əvəzicilər elektroakseptor əvəzicilərdir. Yəni onlar elektromənfilik deməyib, buna biraz düzgün çıxmır. Elektron buludunun paylanmasında özlərinə elektron buludu çəkirlər. Yəni elektrodonor deyillər. Elektronu ötürmürlər benzol nüvəsindən. Tam tərsində elektron buludunun sıxlığını benzol nüvəsindən özlərinə tərəf çəkirlər. Bunlar isə nəyə səbəb olur? Bunlar birincisi birləşməni çetirləşdirirlər. Bizim burada dibnotumuz da var. Elektrodonora vəzeyicilər birləşməni asanlaşdırdığı halda, elektron akseptora vəzeyicilər birləşməni çətinləşdirirlər. Yəni burada gördüyünüz birləşmə elektrodonorların birləşmə reaksısı daha rahat gedir. Hətta fikir verin bromlu suyu rəngsizləşdirməyə qədər çox rahat bir proses baş verir. Amma ikincidəkilər birləşməni çətinləşdirirlər. Məsələn, nitrobenzoldan e, dinitrobenzol almaq çətin baş verir. Yəni katalizator iştirak edir, temperatur iştirak edir, ümumiyyətlə prosesi e, maksimum dərəcədə çətinləşdirirlər. Bu ikinci növ əvəzedicilər. Və təbii ki, göndərdikləri yerdə 3 və 5-dir. Yəni fikir verin, 3 buradırsa, digər əvəzedicini göndərəcəklər 5-ə. Bunu da yadda saxlamaq lazımdır. Bəs soruşa bilərsiz ki, birinci əvəzedici gələndə seçim eləyirmi? Təbii ki, xeyr. Birinci əvəzedici gəldiyi zaman həlqəyə birləşəcək və həlqənin bütün karbon atomları eyni hüquqludur və bütün hidrogen atomları da eyni karbonla, eyni hüquqlu karbonlara birləşmişdir və ona görə də birinci gələn seçim eləmir. Amma sonra gələnlər təbii ki, birinciyin elektron donoru və ya elektron akseptor olması səbəbi ilə olaraq gedirlər ya 2 4 6 vəziyyətindən burası asanlıqla gedirlər, ya da 3 5 vəziyyətinə gedirlər ki, 3 5 vəziyyətə getmək bir qədər çətin baş verir. Yəni o cür reaksiyalar 2 4 6 reaksiyalarından daha çətin baş verir. Bir alışla mövzumuz başa çatdı. Aromatik karbohidrogenlər mövzusu. Bəyənməyi yaddan çıxartmayın. Çünki siz bu videonu bəyəndikcə sizin kimi bu videoya ehtiyacı olan başqa abiturientlər, şagirdlər də həmin videonu görə bilirlər. YouTube onlara həmin videonu təklif edir və onlar da bu dərslərdən faydalanırlar və paylaşmaq şəxsən şəkildə kimlənsə paylaşa bilərsiniz, müzakirə eləmək üçün öz işinizdir. Mən quizimin nəticəsini gözləyirəm. Aşağıda açıqlama bölməsində quizim var. Həmin quizin nəticəsi 80% dan aşağı olsa, videonu təkrar izləməyi və quizi bir də işləməyi yaddan çıxarmayın deyirəm. Və təbii ki, aşağıda rəy bölməmiz var. Rəy bölməsində də siz ürəyiniz istəyən Hər bir mövzunu mənimlə müzakirə edə bilərsiniz, ora sizin ixtiyarınızdadır. Beləliklə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video saxlarda görüşəyərik, deyirəm. Hələlik.